Türk Dövlətləri Təşkilatının və Azərbaycan Respublikasının Səhiyyə Nazirliyinin birgə təşkilatçılığı ilə Şuşa şəhərində Türk Dövlətləri Təşkilatına üzv və müşahidəçi ölkələrin səhiyyə nazirlərinin 4-cü iclası keçirilib. Şuşa şəhərində keçirilən Türk Dövlətləri Təşkilatına üzv və müşahidəçi ölkələrin səhiyyə nazirlərinin 4-cü iclasında Türk transplantın təsis edilməsinə dair niyyət protokolu imzalanıb. Tədbirdə sənədi müasir zamanda transplantologiya sahəsinin bir çox ciddi xəstəliklərin müalicəsi problemlərini kökündən həll etməyə imkan verdiyi vurğulanıb. Avropada Eurotransplant informasiya və ümumiyyətcə transplantologiya üzrə bir təsisat mövcuddur. Düşündük ki, həmin təsisat analoqı məhz Türk Dövlətləri Təşkilatının çərçivəsində yaradıla bilər. İlkin mərhələdə məhz vahid informasiya mərkəzidir. Mahiyyəti nədir? Vahid donorlar və resepiyentlər məlumat bazasının formalaşmasıdır ki, sonda ilkin mərhələdə sümük ili transplantasiyasının mümkünlüyünü gerçəkləşdirən bir vahid informasiya məkanı yaradılır. Belə bir vahid sistemin olması çarpaz transplantasiya imkanları yaradılır. İlkin mərhələdə gələcəkdə düşünürük ki və hətta inanırıq ki, bu vahid orqanlara da şamil olunacaqdır. Həmçinin Türk Dövlətləri Təşkilatının üzv və müşahidəçi ölkələrinin səhiyyə nazirliklərinin elmi tədqiqat institutları və mərkəzləri arasında onkologiya, kardiologiya, oftalmologiya, pediatriya, travmatologiya və ortopediya sahələrinə aid bir sıra anlaşma memorandumlarının imzalanması baş tutub. Sənədlər tərəflər arasında intensiv əlaqələr qurmaqla elmi tədqiqatların aparılması, bu ixtisaslarda fəaliyyət göstərən tibb işçilərinin bilik və bacarıqlarının təkmilləşdirilməsi, kadr mübadiləsi, faydalı əməkdaşlığın təşviqini və gücləndirilməsini ehtiva edir. Elgün Gəncimsoy, Fəxri Məmmədov, Aydır Ramiz qızı, APTV.